1939-cu ildə faşist Almaniyası dünyanın ikinci müharibəsinin başlanmasına səbəb oldu. Məqsəd isə Almaniyanın bütün dünyaya hakimlik etmək istəyi idi. Çünki Hitlerə elə gəlirdi ki, Almanlar ali xalqdır və onlar da dünyanı idarə etməlidir. 1939-cu ildə Sovet dövləti ilə Almaniya arasında hücum etməmə haqqında müqavilənin bağlanmasına baxmayaraq, 1941-ci ildə bu sənədin bütün tələbləri pozuldu. Almaniya Sovet dövlətinə müharibə elan etdi. Əslində, hər iki tərəf imzalanan müqavilənin yalnız kağız üzərində olduğunun fərqində idi. Daha güclü hazırlığa malik olan ölkə müharibənin başlamasına vəsil olacaqdı. Özünü daha güclü, daha hazırlıqlı bilən Almaniya müharibəyə start verdi. Müharibənin ilk dövrü məlumdur ki, artıq 39-41-ci ilə qədər Hitler kifayət qədər bir Böyük Britaniya çıxmaq şərti ilə demək olar ki, Qərbi Avropanı işğal etmişdi. Müttəfiqləri də vardı İtaliya başda olmaqla. Amma müharibənin Sovet dövlətinə qarşı olan müharibədə də ilk dövrdə Uyğurlar qazandı. Çünki 39-cu ildə Sovet dövləti Latviya, Litvi, Estoniyanı böyük bir, yəni bu əraziləri özünə birləşdirmişdi. Bessarabiyanı özünə birləşdirmişdi. Burada möhkəm müdafiə qurğuları yox idi. Ona görə də faşist Almaniyası çox uğurla bu əraziyə hücum etdi. Bu da məlumdur ki, Stalinqrada qədər düşmən gələ bildi. Dünya ölkələri başa düşürdü ki, əgər faşist Almaniyası Sovet İttifaqını işğal etsə, bu dünyanın işğal olunması anlamına gəlir. Həmin səbəbdən bir tərəfdən İngiltərə, digər tərəfdən isə Amerika Birləşmiş Ştatları Sovet dövlətinə kömək edilməsi məqsədi ilə ikinci cəbhənin açılmasına razılıq verdi. İkinci cəbhə 1944-cü ildə Fransa tərəfindən açıldı. Həmin ilə qədər Sovet dövlətinə kifayət qədər yardımlar edildi. Və ən nəhayətdə faşist Almaniyası bu dövlətlərə tab gətirə bilmədi, məğlub oldu. Ayın 8-də Almaniyanın danışıqsız təslimi haqqında akt imzalandı, kapitulyasiya aktı imzalandı. Aktı Almaniya qoşunlarının baş komandanı Keitel imzaladı. Ayın 9-u isə Sovet dövlətinin tarixinə qələbə bayramı günü kimi daxil oldu. İlk parad da 45-ci il iyunun 24-də keçirildi. Təbii ki, o zaman iki mənbələrdə belə yazılırdı ki, 41-45-ci illər müharibəsində 20 milyon insan qırılıb, amma 88-ci il isə yenidən arxivlərə müraciət olundu. Bu insanların sayı 27 milyondan yuxarı göstərildi. Azərbaycandan da 600 min insan bu müharibədə iştirak edib. Nəticədə onlardan 300 mini həlak olub. Məhz bu məqsədlə onların xatirəsinə ehtiram əlaməti olaraq 9 may qələbə günü kimi qeyd olunur.